Oğuz rayonunda maraqlı hadisə baş verib. Rayonun Xalxal kənd sakini ağac əkmək istəyib və ətində yer qazıb. Oradan isə böyük daş çıxıb. Firuz Abbasovun 1 metr dərinliyində qazığı quyudan tapılan daşın çəkisi təqribən 500 kilograma yaxındır. O, daşı əhəmiyyət verməyərək qonşuların köməkli texnika vasitəsilə götürüb küçəyə atıb. Yağış sularının daşın üzərində olan torpağı yumasından sonra isə maraqlı mənzərə ilə qarşılaşıb. Daş üzərində qədim zamanlarda insan əli ilə çəkilmiş qaya təsvirlərinin olduğu görünür. Daşda gəmi, ev, ağac və ox təsvir olub. Ancaq ciddi araşdırılmaya ehtiyacı olan bu daşın tarixi və üzərində olan təsviri nədən xəbər verməsini kənd sakinləri deyə bilmir. Sakinlərin sözlərinə görə Xalxal kəndinin tarixi 300-400 ilə, bəlkə də xeyli öncəyə gedib çıxır. Ona görə də tapılan bu daşın hansısa bir tarixi hadisədən xəbər verəcəyi ehtimal olunur. Üzəri çizgili daşın aşkar olunmasından dərhal sonra kənd icra nümayəndəliyi hadisə yerinə gəlib və daşın fotoları çəkilib aidiyyəti üzrə məlumat verilib. Daşın geniş şəkildə tədqiq olunması üçün isə arxeoloji ekspedisiyanın gəlməsi vacibdir. İndi Firuz Abbasov küçədə qoyduğu qədim daşın üzərini bağlı saxlayır ki, kimsə zərər vurmasın və daş aşınmasın. Tariximizi bilmək, öyrənmək və qoruyub saxlamaq hər birimizin borcudur. Bəlkə də bu daş üzərində Oğuz elinin hansısa bir tarixi hadisəsi əks olunub. Cəbir Məmmədov, İlkin Akifoğlu, Səs TV, Oğuz.